əl qolu olmayan qazinin dərəcəsini vermirlərsə, mən gedib orada nə dərəcə ala bilərəm ki? Mən orada heç bir dərəcə ala bilmərəm axı. Əl qolu olmayan qaziyə dərəcə verilmir. Özünüz də görürsünüz ki, 37 dənə qazimiz intihar edib, niyə? Haqsız olan haqsızlıqlara görə. Mən gedim orada, nə deyim, deyəcəklər ki, salamatsan. Bəşir Tanrıverdiyev ikinci Qarabağ müharibəsi iştirakçısıdır. Deyir ki, neytraldan sıldırım qayalıqlarla döyüş yoldaşına çıxarıb, daha sonra qazılan səngərlərə ilişib. Öz döyüş yoldaşlarını gördükdə isə huşunu itirib. Bir saata yaxın müddət ərzində qarın üzərində qalıb. Onun sözlərinə görə bu, onun səhhətində ciddi problemlər yaradıb. Müharibədən qayıtdıqdan sonra 7 ay yataq xəstəsi olub. İndi tam sağalmış olmasa da, müalicə xərclərini qarşılamağa maddi imkanı çatmır. Bəşir Tanrıverdiyev işlə təmin edilməsini istəyir. Təfərrüatlar. Video reportajda. Sentyabrın 27-si başlayan döyüşlərdə iştirak eləmişəm. 28-i, sentyabrın 28-i gedib, könüllü olaraq bankomata gedib yazılmışam və 29-u günü hərbi yola düşmüşəm. Kəlbəcər istiqamətində gedən döyüşlərdə iştirak eləmişəm. Oktyabrın 3-ündən noyabrın 23-ü düşmüşəm, qayıtmışam Gəncəyə. Dekabrın 9-u təxris olunmuşam və təxrisdən sonra belimdə olan zədələrlə, düzdür, yaralanmamışam, belimdə zədələr olub. Gedmişəm qospitala, məsələn, qospitalda mənə deyiblər ki, səni 15 gün azada kiminsə yerinə salarıq. Yəni, razılaşmamışam da o söhbətlə ki, mən kimi hansısa əli qolu olmayan adamın yerinə gəlin, mənə növbəyə salsınlar, mənə MRT-yə düşəcəm. Onu qəbul eləməmişəm, yəni elə şey qəbul eləyə bilmərəm. Heç vaxt olan bir şey deyil ki, mən kimisə hansısa əl qolu olmayan birinin yerinə növbəsinə girim ki, nə var, nə var, mənə MRT eləyəcəklər. Neytraldan əsgər çıxartdıq, ad familiya deməyəcəm, yəni insandır, baxar, tanar eləyər. Gecə birin yarısından, beşin yarısından əsgəri sıldırım qayalıqlarla gətirdik, çıxartdıq, elə bil, çıxardandan sonra gəldik, bizim tank vurulmuşdu neytralda. Həmin tankın böyründə çox az məsafə qalmışdı da neytraldan çıxmaq üçün. Çıxanda səngər qazılmışdı. Qar yağmışdı yana. Əyağım bir dəfə səngərə düşdü, çıxartdım, qaçdım. İkinci dəfə, üçüncü də öz əsgərlərimizi də görəndə bildim ki, öz əsgərlərimizi biraz da ürəkləndim. Elə özümdən gedmişəm. Götürüblər, nəfəsim kəsilib deyənə, şulatı çıxardıblar əlindən, mayka ilə atmışlar qarın içində. Gözümü açanda elə bildim ki, qəbirdəyəm sözün açığı. O ilə elə 45 dəqiqə, 1 saat özümə gəlmişəm qarın içində. Elə 45 dəqiqə, 1 saat qarın içində, yarım metrinliyidə qarın içində atıblar ki, nəfəsim özümə gəlsin. Elə orada, yəqin ki, onun soyuğundan sonradır, belimdə yaranan travmalardan sonra gəlmişəm. 7 ay yerdə yatdım, yəni konkret yerdə yatdım 7 ay, gəzə bilmirdim heç. Sonradan sonra bir az heç maraqlanan da olmadı. Amma bir şey deyim ki, indi deyirlər ki, ya gedin, yaxınlaşın, harasa səninlə maraqlansınlar. Amma necə olur, mən vankomatdan qapıdan içəri girəndə məni görən polislər əllərini qaldırıb görə dua elədilər ki, Allah, sən şəhid gələsən, bizim də canımız qutarsın. Mitinglər vaxtı ki, gəlib bizim qapıda yatırdılar deyənə. Tanıdılar, bildilər ki, cəhətçiyəm, indi hazırda keçmiş cəhətçiyəm, yəni səhətimlə əlaqədər istifa vermişəm, partiyadan çıxmışam, səhətim əl vermir də, kimisə mən meydana səsləyim, özüm gəlməyim, elə şey qəbul edə bilmərəm. Özüm gələcəmsə, özüm iştirak edəcəmsə, kimisə də səsləyə bilərəm. Beləncəsinə alınmır, kimisə səsləyim, özüm evdə qalım. Hal-hazırda işsizəm, gedirəm, maşın götürürəm, taksi götürürəm. 3 saat, 4 saatdən artıq sürə bilmirəm, yəni belim tutur deyənə qaçıb gələm evə, məcburam uzanam, gəzəm. Belimdə protuziya var, 3 millidir, çox böyük də deyə, sadəcə olaraq elə yer dedi ki, bütün orqanlarımda sıradan çıxardır, nəfəs alma problemi yaranır, rahat nəfəs ala bilmirəm. Demirəm, bütün hər gün yerdə yatıram, acıca bir dəfə yerimi deyişirəm. Kravatda uzanıram, səhər duranda artıq nəfəsim gedir-gəlmir, gedir-gəlmir, əziyyət çəkirəm. Müalicəsi mümkün deyə sadəcə olaraq məbləq məsələsidir. Mən özüm banklardan götürmüşəm, müalicəmi eləmişəm,
İndi də sağ ol, işləmirəm deyəndə sağ olsun banyolarda 80 manat veteran pulu verirlər, onun 65 manatın bany çıxır 80 manatdan. Allah canından sağ eləsin. 14 manat nəsə köpüyü mənə qalır. 2 ayda, düzdür, 2 aydan bir çıxırlar, bir ay 80 manat mən alıram, bir ay beynəlxalq bany gəlir. Başqa banyolarım da, məsələn, imkan vermirlər rahatını. Deyir, başa sala bilmirəm ki, mən səhhətimlə əlaqədar işləmirəm. Yəni işləyəndə də heç bir gecikməm olmayıb da mənim banklara ödənişim vaxtı-vaxtında olub. Əli qolu olmayan qazinin dərəcəsini vermirlərsə mən gedib orada nə dərəcə ala bilərəm ki? Mən orada heç bir dərəcə ala bilmərəm axı. Əli qolu olmayan qaziyə dərəcə verilmir. Özünüz də görürsünüz ki, 37 dənə qazimiz intihar edib niyə? Haqsız olan haqsızlıqlara görə. Mən gedim orada nə deyim? Deyəcəklər ki, salamatsan. Üsü. Keçən bir dəfə 142 zəng elədim sosial müavinətlə əlaqədar. Deyir, sosial müavinət sizə düşmür. Sizə iş verə bilərlər. İş gedin dost xidmətə iş versinlər. Bilirəm ki, özümün diplomum var. Bədən tərbiyəsi müəllimi işləyə bilərəm. Sözümə sıx bu yaxınlarda imtahanlarda da iştirak elədim. Getdim, yəni yazmadım da. Prosta anamın xəttində getdim. Çox xahiş elədik ki, gedib imtihan verginən, gedib özüm də qəsdən yazmadım. Çünki bilirəm, orada məktəbdə olan haqsızlığı mən göz yuma bilməyəcəm. Göz yuma bilməyəcəmsə də, sistem elədir ki, çarxa girdinsə fırlanmalısın. Ya çarx səni çarx istiqamətində fırlanmalısın, ya da çarx səni atacaq qırağa. Sistem belə qurulub, rüşvətxorluq an bilir ki, baş alıb gedir bu ölkədə. Medalda adım çıxıb hələ indiyənə kimi medalım verilməyib. Heç yerə də müraciət eləməmişəm. Anam, yəni veteranlığım da anam düzəldir də, yəni veteranlıq. 80 manat verilir, mən onu, o təhqir kimi bir şey, o 80 manat təhqir kimi bir şeydir. Yəni, 80 manat nə olan şeydir ki? Məktəbli uşaqların heç gündəlik pul eləmir, rasxod eləmir 80 manat. Və anamın sayəsində yəni dolanırıq bu dəqiqə hal-hazır ki, vəziyyətdə. Səhhətimlə bağlı adiyyatı qurumlardan yəni heç bir tələbim yoxdur. Çünki yenə də deyirəm, əli qolu olmayan qaziyə baxmırlarsa, bunlar mən gedəcəm, mənə də deyəcəklər ki, sən salamatsan, salamat olmasan da onsuz deyəcəklər, salamatsan, get, heç nəyin yoxdur. Əsas problemim iş problemidir. İşdəki, o da o məsələdə həmin problemə gətirib çıxardır ki, əli qolu olmayan, nə bilim, əziyyət çəkən, min bir zülümlə yaşayan uşaqlara, qazilərə, heç nə təmin, sosial təminat təmin eləməyən orqanlarda nə gözləyə bilərəm ki, mən? Müharibədən qabaq mənim uşağım sağlam idi, 7 fəhlə işləyib balalarını saxlayırdı bala. Müharibəyə getdi könüllü, ön cəhbədə döyüşçü olub uşağım, gedib orada döyüşüb belə qəhrəmancasına. Hal-hazırda getmişəm onun medalı. Mənə deyirlər ki, medalı deyir, ola bilər səhv düşüb. Niyə görə ondan qabaqda, arxada gedənlərin medalları alınıb, mənim uşağım medalı hələ indiyəcə verilməyib. Bölgələrdə səhvlik gedir. Mənim uşağımın 5 yerdən protuziyası var. Belində qan sızması var. O özü tibbi sahədən onun anlayışı yoxdur. O qan sızma da ona doğru gedir ki, onu əməliyyata düşməli, o təhlükəsi gözləyir. Olunmasa o yayıla bilər o qan sızma ilikdə. Mənim imkanım yoxdur. Tibb işçisi işləyirəm. Xırda tibb işçisi işləyirəm. Mən ondan bu küfləti mən saxlayıram. Mən onu tələb eləyirəm, mən onu xahiş eləyirəm ki, mənim uşağımı qaziliyini, mənim uşağımı versinlər. Mənim uşağım şikəst olub da, fakt uşaq müharibədən qabaq gedib işləyib, ailəsini saxlayırdı bu adam. Mən də öz xəstəliyimə əlaqədar öz dərmanlarımı alırdım. İndi mən öz xəstəliyimi unutmuşam, ancaq onun arxasınca, onun ailəsinin dalınca düşmüşəm. Mən də bir ana kimi, mən də deyirəm ki, mənim uşağımın haqqını verin. Mənim uşağım sağlam idi. Mən müharibədən sonra bax bu vəziyyətə düşür mənim uşağım. Evin yeganə övladı, tək bir ana kimi mən onu saxlayıram uşaqları ilə bir yerdə. Özüm xəstədəm. İşə müraciət eləmişəm, mənə cavab gəlib, yazılı sürətdə cavab gəlib Nazirlikdən hal-hazırda bu dəqiqə ki, onu müəllim qoyacaqlar. Cavab göndəriblər Hüseydən Nazirlikdən. Onun öz haqqını istəyirəm. Mən heç gedib qospitala getmədi ki, qoy əli kəsik, qolu kəsiklər getsin. Mama, getdim mən 2 dəfə pulla. Neftçilərdə Elşan müəllim, Elşan doktor onun müalicəsini yazıb. Ondan sonra bir əzələ düzəlib. Vafşəm nəfəsi kəsilirdi. İndi də arada tutanda onu vafşəm qalır yerdə.
Məsələ ilə bağlı Təhsil Nazirliyinin İnformasiya Şöbəsinin İctimaiyyət Əlaqələr Sektorunun müdiri Cəsarət Valihov kanalımıza mövqe bildirib. 10 balı var, bala uyğun vakansiya seçməlidir. Vakansiyadan sonra da müsahibəyə gəlməlidir. Yəni orada problem olmamalı. Onu mən bilə bilmərəm, özü bilir, yəqin ki bilir. Amma o gərək balı toplasın ki, müəllim olsun da. Yəni ancaq şəhid ailəsinin də özü vakansiya seçimində ona üstünlük verilir, yəni qanuna görə. O balı toplayıbsa, o seçilə bilər, məncə orada problemdir.